Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Türkiyəli müğənni Mahsun Qırmızıgül dəhşətli zəlzələ ilə bağlı paylaşım edib. Biqaz xəbər verir ki, o şəxsi Instagram səhifəsinin hikayələr bölümündə insanlara başsağlığı verərək əskərlərin fədakarlığı barədə yazıb və onları yardıma səsləyib. Qırmızıgül 1939-cu ildə baş verən güclü Ərzincan zəlzəsini hatırladaraq bu sözləri yazıb. Bu ölkənin ən böyük fəlakətlərindən olan Ərzincan zəlzələsində əskərlər insanlara yardım etməsəydi, o buz kimi havada heç kim xilas olmazdı. Ölkəmiz hər çətinliyə düşdükdə əskərlər köməyə gəldi. Dağıntılar altında qalan 10 minlərlə cana əskərlər yardım edə bilərlər. Əskərlər cəlb olunsun.